Yenidən Bakıda olmaqdan məmnunam. Hazırda Bakıda hava soyuq olsa da, burada çox isti qarşılandım. Bu sözləri Formula 1 üzrə Dünya Çempionatının bu ilin iyununda Bakıda keçirilən Azərbaycan Qran Prisinin qalibi Red Bull Racing komandasının pilotu Daniel Ricardo jurnalistlər üçün təşkil etdiyi mətbuat konfransında deyib. Azərbaycan paytaxtının gözəl olduğunu və Bakı trekini çox sevdiyini vurgulayan avstriyalı pilot deyib. Bakı trasında hərəkət çox çətindir, çünki yollar düz deyil. Əgər bir yerdə səhvə yol versən, bu böyük uğursuzluqla nəticələnə bilər. Riski sevirəm. Burada sürət anidən aşağı salmaq və yenidən artırmaq lazımdır. Bu baxımdan Bakı trasını çox bəyənirəm. Burada təkərlər yanmır. Bu da Bakı trekinin üstün cəhətlərindən biridir. Ona görə də sayıqlığı itirməməlisən. Pilot çempionat tərzində ən ecazkar trasın Bakı trek olduğunu deyib. Mən Bakıda Azərbaycan Qran Prisində qalib olmuşam. Burada heç bir dəyişikliyin olmasını istəmirəm. Bakı şəhər halqası əla vəziyyətdədir. Daha sonra pilot jurnalistlərin suallarını cavablandırıb. Xanım Nağıyeva, Vüsal Vidadoğlu, Əfqan Poladlı, Azərtac.